Korsika'nın merkezi şehirlerinden olan Ayaccio'dan Paris'e kuru yol 1253 kilometredi. Ama esirlerdi bu mesafeni siyasi məqsədlər üçün yaxınlaşdıran Fransa adanı müstəmləkə altında saxlayır. Adadakı bu gözəlliklərin arxasında xalqın iki əsrdən çoxdur davam edən narazılığı dayanır. Fransanın müstəmləkə siyasəti adada hər addımda hiss olunur. Korsika ilk baxışdan sakit görünə bilər, lakin divarlardakı bu yazılar Korsikalıların daxilindəki azadlıq yanğısını ifadə edir. Korsika nə üçün müstəqil ola bilmir? Çünki Fransa buna mane olur. İşğalçılar hər zaman bizi qorxu altında saxlamağa çalışırlar. Korsika'da xalqın müstəqilliyi uğrunda sonuncu mübarizəsi 18-ci əsrdən başlayır. 1755-ci ildə Korsikalıların general elan etdiyi Pascal Paulinin başçılığı altında ada nəhayət ki müstəqilliyini bərpa edir. Qısa müddətdə Korsikanın konstitusiyası qəbul olunur, hökumət qurulur, dövlət bayrağı təsdiqlənir, ədliyyə sistemi, ordu yaradılır. Lakin Korsikalıların müstəqillik sevinci cəmi 14 il çəkir. 1764-cü ildə qəbul edilmiş Kompiyen Konvensiyası da onun 4 il sonra imzalanmış Versal müqaviləsinə əsasən 1769-cu ildə Fransa Korsikanı müstəmləkəsinə çevirir. ...96-cı ildə Paris Korsikaya tamamilə sahib çıxdıqdan sonra adanı fransızlaşdırmağa başlayır. Parisin müstəmləkə siyasətinə Korsikalılar etiraz və üsyanlarla cavab verir. Az sonra bu mübarizə azadlıq hərəkatına çevrilir. Bəlkə də dünyada ikinci belə bir şəhər yoxdur ki, divarlarında bu qədər yazılar olsun. Bu vətənpərvər çağırışlar insanları azadlıq uğrunda mübarizəni dayandırmamağa çağırır. Burada Fransa rədd ol, Korsikaya azadlıq kimi yazılar öz əksini tapıb. Daim müstəqillik uğrunda mübarizə aparan adalılar 1970-ci ildən başlayaraq daha da fəallaşır. Bu mübarizə müxtəlif cinayətlər, terror hadisələri və çoxsaylı sui-qəstlərlə nəticələnir. 1975-ci ildə 1997-ci ilə dək Korsikada 8000 sui-qəst cəhdi qeydə alınır. Müstəqillik tərəfdarlarını özündə birləşdirən, fəaliyyəti Fransa hakimiyyəti tərəfindən qadağan edilən, təqiblər üzündən adını dəfələrlə dəyişmək məcburiyyətində qalan Korsikanın milli azadlığı cəbhəsi özünün mübarizə fəlsəfəsini yaradır. Bütün həyatı boyu Fransanın və hətta Avropanın hələ də faydalandığı institutların, islahatların, Fransa Bankı, Şərəf Regionu və İmperator Universitetinin bakalavr dərəcəsinin yaradılması, eləcə də Fransanın bütün ərazisində qanunların tədbiqini ümumiləşdirən mülki məcəllənin hazırlanmasının təşəbbüskarı olmuş, cəsarətinə görə sevilən, despotizminə görə nifrət edilən Napoleonun doğma yurdu Korsika adası bugün müstəqilliyi uğrunda mübarizə aparır. Regional və azlıqların dilləri üçün Avropa Xartiyasının 8-ci maddəsinə görə dövlət regional və azlıqların dillərində ibtidai və orta məktəbdə tədrisə şərait yaratmalıdır. Korsikalıların dili İtaliya dilinin mərkəzi dialektləri sırasına aid edilən Korsu adlanır. Vaxtı ilə sakinlər bu dildə danışıblar. Fransız dili onlar üçün ikinci dərəcəli sayılıb. Hətta adada doğulan Napoleon Bonapartın Paris'te təhsil aldığı hərbi məktəbdə fransız dilində ləhcə ilə danışması həm yaşıdlarında gülüş doğurub.
Ada sakinlerinin Fransa hakimiyetinin karşısında koyduğu taleplerden biri, kimliklerini təsdiqleyen korsu dilinin tanınması ve heç olmasa Fransız dili seviyesinde resmi statusun verilmesidir. J'appartiens à une organisation syndicale qui se bat pour l'émancipation sociale bien évidemment mais aussi pour Mən Korsika'nın hüquqlar əldə etməsində çalışan təşkilatın nümayəndəsiyəm. Korsika'nın azadlığı nə deməkdir? Korsikalılar hazırda Fransa tərəfindən millət olaraq tanınmır. Mais c'est un territoire où il y a une langue et nous nous battons Biz danışdığımız dilin Fransız dili ilə yanaşı rəsmi status almasına çalışırıq. Hazırda Korsika'da institusional dəyişikliklər barədə mərkəzi hökumətlə danışıq gedir. Sur un avenir, un nouvel avenir institutionnel. Korsikalıların dil tələbinə yox cavab verən Fransa hökuməti etirazçılara siyasi məhbus həyatı yaşadı. İndi ada sakinlərinin əsas tələblərindən biri həmin siyasi məhbusların azadlığa buraxılmasıdır ki, bunun üçün uzun müddətli amnistiya tələb edirlər. Fransa Konstitusiyasının birinci maddəsinə görə ölkə irqindən, mənşəyindən və dini baxışlarının asılı olmayaraq hamının qanun qarşısında bərabərliyini təmin etməlidir. Amma bu yanaşma Korsikalılara münasibətdə tətbiq olunmur. Statistikaya görə hər il 5000 Fransa vətəndaşı planlı şəkildə hökumətin dəstəyi ilə Korsikada daşınmaz əmlak alır. Ümumiyyətlə isə 1962-ci il Evian sazişindən sonra məqsədli şəkildə adaya çox sayda Əlcəzairli və Mərakeşlinin köçürülməsi ilə Korsikanın etnik tərkibi dəyişdirilib. Əhalinin müstəqilliyi ilə bağlı referendum istəklərinə isə Paris ümumiyyətlə məhəl qoymur. Buna etiraz edən ada sakinləri 2019-cu ildə Korsikaya səfər edən Macronu ölü sükutla qarşılamışdılar. 60-cı illərin əvvəllərində Əlcəzair müharibəsindən sonra Fransaya qayıdan Qarayaq adlanan fransızlar əsasən Korsika adasına yerləşdirərək adanın fransızlaşma siyasəti başladı. Və arxada gördüyünüz bu binalarda əsasən fransızların yaşadığı bildirilir. Fransızların adada aldığı mülklərin sayı artdıqca yerli sakinlər sıxışdırılmağa başlanılıb. Hətta 2010-cu ildə Avropa Məhkəməsi Korsikalıların Fransaya qarşı iddiasına baxaraq Korsikalıların xeyrinə qərar çıxarıb. Qərarda Fransa hökumətinin adadakı ərazilərin zəbt olunmasına laqeydliyi tənqid olunub. Göstərilib ki, gəlmələrin torpaqları zəbt etməsi ehtiyac və zərurət prinsipindən kənara çıxır və ümumi maraqlara ziyan vurur. Fransa adaya gəlməmişdən əvvəl hər şey qaydasında olub. Sonradan adanın kənd təsərrüfatına əsaslanan daxili iqtisadi sistemi dəyişib və Korsikalılar adadan uzaqlaşdırılıb. Kənarda çox böyük uğur qazanmış Korsikalıların adada nəsə bir iş görməsi qeyri-mümkündür. Buna mane olurlar. Ötən əsrdə işsizlik, İqtisadi problemlər Korsikalıların adanı tərk etməsi prosesini sürətləndirib. Əhalini hiddətləndirən, həm də güclü turizm potensialı olan Korsikanın Fransanın ən yoxsul bölgəsi olmasıdır. Yaşı 55-dən yuxarı olan əhalinin çoxu işsizdir. Gəncləri qabağa çəkmək adı ilə onları işdən uzaqlaşdırırlar. Korsika iqtisadiyyatında uzun müddət dənizçiliklə yanaşı əkinçilik və heyvandarlıq da üstünlük təşkil edirdi. Lakin indi əsasən ticarət və turizm sənayesindən ibarətdir. 2003-cü ildə onun adam başına düşən ümumi daxil məhsulu hələ də Fransanın regional orta göstəricisindən 11% aşağı idi. Korsika çox tipik bir iqtisadiyyata malikdir. Kiçik sənaye, zəif kənd təsərrüfatı, turizm və dənizçilik. Yeah, this
Burada iqtisadiyyat zəifdir. Xidmət və turizm sektoru üzərində qurulub. Bu sektorlarda yeni iş yerləri yaratmır. Gənclərin çoxu kariyera dalınca buranı tərk edir və geri qayıtmır. Burada çox sayda magistr təhsilli, hətta elmlər doktoru olan gənclər var. Münasib iş tapılmadığından onların çoxu Paris regionunu üst tutur. Bəzən də 20-30 il sonra qayıdırlar. Korsika, gözəlliklər adası. Bu adanın ikinci adı isə təqaüdçülər adasıdır. Çünki buradakı əhalinin əksəriyyətini yaşlı insanlar təşkil edir. İşsizlik səbəbindən gənclər buraları tərk edərək uzaqlara gedib. Buradakı mənzərələr, gözəllik belə onları burada saxlaya bilməyib. Bizim iqtisadiyyatın əsasını turizm təşkil edir. Doğrudur, bura çoxlu sayda turist gəlir, lakin təkcə turizmdən irəli getmək mümkün deyil. Bir problem də insanlar arasında həmrəyliyin olmamasıdır. Eyni zamanda mərkəzdən bura böyük həcmdə dotasiya verilir. Bu dotasiya ilə insanların düşüncələrini satın alırlar, xüsusən də qorxaq və zəif insanların. Hazırda həyat səviyyəsi bu yardımlarla təmin olunur. Bastia, bu şəhər hər zaman Fransa işğalı ilə mübarizənin mərkəzi olub. Divardakı bu köhnə yazılar bugün də Korsikalıları Fransa işğalı ilə barışmamağa çağırır. Korsika'da siyasi mübarizə bütün cəbhələrdə gedir. Məsələn, siyasətçilər rəsmi Parislə problemləri danışıqlar yolu ilə həll etməyə çalışır. Radikallar isə Fransanın işğalına daha sərt formada təpki göstərir. Bugün minlərlə Korsikalı Ayaçolu buraya toplaşaraq pensiya islahatlarına etiraz edirlər. Onlar həmçinin sosial müavinətlərin az olmasına da etiraz edirlər. Rəsmi Parisin Korsikada yürütdüyü siyasətə öz etirazlarını bildirirlər. Və bunların şüarları odur ki, Fransa, rəsmi Paris Korsikaya heç bir diqqət yetirmir və Korsikalılar çox əziyyət çəkirlər. Və ona görə də etiraz aksiyalarını davam etdirəcəklərini söyləyirlər. Bugün biz pensiya islahatlarına etiraz üçün küçələrə çıxmışıq. Hökumət pensiya yaşını 65-ə qaldırmaq istəyir. Bu ilk dəfə baş vermir, 22 ildir davam edir. Hər hökumət bir təklif verir. Hökumətlər tədricən sosial bərabərliyə deyil, pensiya kapitalına əsaslanan sistemə keçmək istəyirlər. Yerli sakinləri daha çox qəzəbləndirən səbəblərdən biri kimliklərinə qarşı diskriminasiyadır. Bu, daha böyük etirazlar və üsyanlarla tarixə düşür. Millətçilərin aqibəti həbsxanalarda ağır işgəncələr və ölümlə nəticələnib. Məsələn, Korsikada adı dillər əzbəri olan İvan Kalonda kimi. 1998-ci ilin fevralında Korsika xalqının hüquqları uğrunda mübarizə aparan İvan Kalonna yüksək səviyyəli məmuru qətlə yetirdiyinə görə ömürlük həbs cəzası alıb. Fransa rejiminin zindanlarında əzab çəkən İvan Kalonna həbsdə olarkən də öz müsahibəsində xalqını azadlıq mübarizəsinə çağırıb. Düşünürsənmi ki, bir gün Korsika müstəqil olacaq? Əlbəttə, müstəqil olacaq. Bu söhbətdən 2 ay keçməmiş, Kalonna həbsxanada qətlə yetirilib. Onun öldürülməsi isə 2022-ci ilin martında adalıların kəskin etirazına səbəb olub.
Fransa dövləti sui-qəsçidir. Şuarı altında keçirilən yürüyüşdə və iki həftə davam edən kütləvi ixtişaşlarda polisin tədbiq etdiyi güc nəticəsində 70 nəfər xəsarət alır. Kütləvi həbslər Korsikalıların daha kəskin mövqe tutmasına zəmin yaradıb. Həmin vaxt Fransa Prezidenti Emmanuel Macron seçkilərə az bir müddət qaldığından Korsikalıları sakitləşdirmək üçün yalan vədlər verir. Ada sakinləri seçkidən sonra aldandıqlarını başa düşürlər. Korsika deputatlarının və yerli idarə etmə orqanları rəhbərlərinin əksəriyyəti millətçidir. Siyasi məhbus İvan Kolonanın qətlindən sonra danışıqlar dayandırılıb. Biz istəyirik ki, Korsika xalqının tanınması konstitusiya ilə təsbit edilsin. Eyni zamanda biz təşkilat olaraq adanın əhalisi üçün Fransanın digər ərazilərində olan səviyyədə sosial təminat əldə etmək istəyirik. Emmanuel Macron 2018-ci ilin fevralında adaya səfəri zamanı müstəqillik hərəkatının liderləri ilə görüşündə həqiqəti etiraf etmək məcburiyyətində qalıb. Buna onu vadar edənsə, səfər ərəfəsində Ayaccio-da demokratiya və Korsika xalqına hörmət tələbi ilə keçirilən yürüyüş olmuşdu. 1990-cı il Yeni Avropa üçün Paris xartiyasında milli azlıqlara mənsub şəxslərin hüquqlarına mümbəşəri insan haqlarının bir hissəsi kimi tam hörmət edilməlidir qeyd edilsə də, Fransa demək olar ki, həmişə Korsikalıların istəklərinə zorakılıqla cavab verir. Bu isə gərginliyin və zorakılığın artmasına səbəb olub. Korsikalılar millətçi hərəkatın həbsdə olan üzvlərinə siyasi məhbus statusunun verilməsini tələb edir. Adada mütəmadi olaraq Fransa hüquq mühafizə orqanları tərəfindən antiterror adı altında repressiv əməliyyatlar keçirilir. Etirazlar polis zorakılığı ilə yatırılır. Fəallar təqib altına alınır. Korsikanın Milli Azadlıq Cəbhəsinin keçmiş üzvləri 30 ildən çox vaxt keçməsinə baxmayaraq, bu gün də Fransa polisi tərəfindən izlənilir. Bəzən bu amil haqqını tələb edən Korsikalıları susmağa vadar edir. Gördüyünüz kimi Korsikalılar çox ehtiyat eləyirlər, bizim suallarımıza cavab verməkdən boyun qaçırırlar və deyirlər ki, kamera, mikrofon olmazsa onlar bizimlə söhbət edəcəklər. Bugün biz Fransa hökumətinin pensiya islahatına yox demək üçün küçələrə çıxmışıq. İslahat ədalətsizdir, xüsusən də Korsika üçün. 150 min sakin olan adada cəmi bir neçə min işə götürən var. Artıq 10 illiklərdir ki, Korsikalıların Fransa işğalına qarşı etirazına rəsmi Paris zor tədbiq etməklə cavab verir. Aujourd'hui nous sommes dans la rue de façon unitaire. C'est-à-dire tous les syndicats. Biz bugün küçələrə həmrəy formada çıxmışıq. Korsikanın bütün həmkarlar təşkilatları aksiyada iştirak edir. Bu deməkdir ki, biz islahatlardan narazıyıq. Pensiya yaşının artırılması maddi çətinliklərlə izah edilir, lakin bu izahın heç bir məntiqi əsası yoxdur. Bu sui-istifadədir. 2003-cü ildən bəri pensiya yaşı hər dəfə 3 ay artırılır. 1983-cü ildə olan insanlar 2 il əlavə işləməli olacaq. Bu yol verilməzdir. İndiyə də heç bir sosial dialoq yoxdur. Bizi dinləmək istəmirlər. Biz ağır işlərdə işləyənlərə xüsusi güzəşlər olmasını istəyirik. Lakin heç kim bizi eşitmir. Pensiya işinin humanitar tərəfləri nəzərə alınmalıdır. 64 yaşda pensiyaya yox deyirik və fikrimiz bir mənalıdır. Əhalinin 90% bu qanunun qəbulunu istəmir. Demokratiyada bu mümkündürmü? Ceux qui laissent passer une loi contre le peuple
Bu qanun işçi, işsiz, məmur bir sözlə hamı üçün faciədir. Hamının yaratdığı milli sərvətin bu cür bölüşdürülməsi ədalətsizlikdir. Bizim vergilərimiz hesabına formalaşan büdcə bir gün bir neçə məmurun və milyarderin əlinə düşəcək. Onlar daha da varlanacaq. Bütün bu oyunlarda məqsəd budur. Car nos retraites sont financées. Fransanın ötən əsrin 50-ci illərində adanın toksik maddələr üçün tullantı poligonuna çevirməsi solçu hərəkatın güclənməsi ilə nəticələnib. Hətta 1960-cı ildə Fransa hökuməti Korsikanın istismarı dayandırılmış mədənlərində yeraltı nüvə sınaqları mərkəzi qurmaq istəyib. Lakin xalqın ciddi müqaviməti ilə üzləşdiyindən hökumət müvəqqəti olaraq geri çəkilib. 1973-cü ildə isə Fransa yenidən adanı titan tullantıları ilə zəhərləmək istəyəndə millətçilərin hərəkatının ikinci dalğası başlayıb. Fransa hökuməti etirazları yalnız həbslərlə boğa bilib. Korsika Fransa münasibətləri üzdə sakit görünsə də, əslində vulkan kimi qaynayır. Rəsmi Paris dilini əlindən aldığı Korsikalılarla dil tapa bilmir. Çıxış yolu kimi Korsikalıları ölkəni bölməkdə, parçalamaqda, separatizmdə ittiham edir. Reallıqda isə özü separatizmə qucaq açır. Erməni separatizminə verdiyi dəstək isə bunun bariz nümunəsidir. Xalqın tələblərini qulaq ardına vuran, azadlıq hərəkatının liderlərini zindanda çürüdən, Korsikalıların pasportlarında milliyyətini belə fransız yazdıran Paris, 200 ildən çoxdur Fransanı imperiya edən Napolyonun doğma yurdunu müstəmləkə altında saxlayır. Amma buna baxmayaraq, Korsikalılar özlərini fransız hiss etmirlər. Gec-tez Korsikanın Fransa müstəmləkəsindən azad olub, müstəqilliklərinə qovuşacaqlarına, İşığın zülmətə qalib gələcəyinə inanırlar.